Şahsda Gömrük Komitəsinin keçmiş sədri Aydın Əliyevin oğlu, keçmiş həyat yoldaşım olan Orxan Əliyev qanunlar bir yana bütün mənəvi dəyərləri aşaraq məndən qisas alır. Atasının nüfuzundan, əlaqələrindən istifadə edib, Yasamal İcra Şöbəsi vasitəsilə məndən aliment tələb edir. Halbuki uşağın biri onda, digəri məndədir. O da mənə aliment verməyə borcludur. Məhkəmə hər ikimizə eyni qaydada aliment təyin edib. Amma Yasamal İcra Şöbəsi məndən yapışır. Səbali İcra Şöbəsi də mənim müraciətlərimi qulaq ardına vurur. Mən ötən dəfə sizin media orqanı vasitəsilə Ədliyyə Nazirindən müraciət etdim. Amma Yasamal İcra Şöbəsinin saxta bir tərəfli məlumatı əsasında mənim əleyhimə Nazirliyin adından açıqlama yayıldı. Biz arxasızlıq deyə niyə bunu edirlər? Mən cənab Nazir Fərid Əhmədovdan məni qəbul etməsini xahiş edirəm. Statın sonu. Bunu Dövlət Gömrük Komitəsinin sabiq rəhbəri Aydın Əliyevin keçmiş gəlini Rada Musayeva Günün Səsi İnfoya növbəti müraciətində deyib. Günün Səsi İnfonun məsələ ilə bağlı araşdırma zamanı məlum olub ki, həqiqətən Yasamal İcra Şöbəsi Orxan Əliyevin də Rada Musayevaya aliment verməli olduğunu unudur. Səbari rayon İcra Şöbəsindən müvafiq sənəd almaq kifayətdir ki, qarşı tərəfin də eyni məbləğdə Rada Musayevaya verəcəyinin olduğu görünsün. Qeyd edək ki, iddiaçı Musayeva Rada Çingiz qızının cavabdeh Əliyev Orxan Aydın oğluna qarşı aliment tələbi ilə Səbari rayon məhkəməsinə müraciət edərək 2016-cı il təvəllüdlü Əliyev Ayxan Orxan oğlunun 2022-ci il yanvar ayından yetkinlik yaşına çatana dək saxlanması üçün hər ay 1000 manat sabit pul məbləğində aliment tutulmasını tələb etmişdi. Alimentin 2022-ci ildən tutulması onunla əsaslandırılmışdır ki, Rada Musayeva 2022-ci ilin yanvar ayında ilk dəfə Səbari rayon məhkəməsinə müraciət etmiş, lakin cavabdehin təkidi ilə ona maddi dəstək verəcəyinə dair söz verməsi ilə əlaqədar olaraq, həmin iddiaları üzrə tələbini məhkəmə qaydasında davam etdirməmişdir. Bundan əlavə, məhkəmə Orxan Əliyevin qarşılıqlı iddiasını qanunsuz olaraq təmin etmiş, 3 illik müddət həddində 7200 manat Rada Musayevadan aliment tutmuşdur. 3 illik həddi məhkəmə xarici ölkənin qətnaməsi ilə əsaslandırılmışdır. Rada Musayeva Günün Səsi İnfoya bildirib ki, həyat yoldaşı olmuş Orxanla ayrıldıqdan sonra ilk övladını onun əlindən alıblar. Stat, uşağı dünyaya gətirəndən təxminən bir ay sonra əlimdən aldılar. Şantajlar, hədələr, qorxular məni susmağa vadar etdi. Biz Litvada yaşayırdıq. Sonrakı müddət ərzində barışmışdıq. Birgə olduğumuz dövrdə Orxan mənimlə birgə yaşasa da, amma uşağı dayədə saxlatdırırdı. Biz barışandan sonra ikinci övladımız dünyaya gəldi. Sonradan yenə də Orxanla yollarımız ayrıldı. İndi isə məlum olub ki, Yasamal rayon məhkəməsi vasitəsilə məndən aliment tələb edilib və məhkəmə bunu qəbul edib. Atasının nüfuzu əlaqələri vasitəsilə Yasamal rayon icra şöbəsi apellyasiya şikayəti verməyimə belə möhlət qoymadı. Halbuki apellyasiyanın qərarından sonra hökm qanuni qüvvəyə minir. Necə ola bilər ki, Yasamal məhkəməsi qərar verir, ardınca Rasim adlı icraçı mənə hədəf formasında zəng edərək 7200 manat gətirməyimi tələb edir. Üstəlik mənə 500 manat da cərimə yazılıb. Mən hara gedirəmsə, Aydın Əliyevin adı çəkilir. Uşağımı əlimdən alıblar, evimə buraxmırlar. Üstəlik də aliment tələb edirlər. Mən Ədliyyə Nazirindən xahiş edirəm ki, Yasamal İcra Şöbəsinin bu qanunsuz hərəkətlərini araşdırsın. Statın sonu. Rada Musayeva hazırda kirayədə qaldığını və yanında olan övladının adına rəsmiləşmiş mənzilə daxil ola bilmədiyini deyir. Stat. Təsəvvür edin ki, evimin açarını dəyişib. Bu adam öz övladını düşünmür. Mən evimə getmək istəyirəm. Daxili İşlər Nazirliyinin rəhbərliyindən də mümkün təxribatların qarşısını alınmasını istəyirəm. Evə gedən zaman media nümayəndələrini də dəvət edəcəyəm. Statın sonu. Məsələ ilə bağlı Orxan Əliyevə müraciət etsək də, əninəsinə sadiq qalaraq telefon dəstəyini qaldırmadı.